Salamu aleikum. Hər vaxtınız xeyir. Mən Nihad Səfərliyim. MHM 100 balsına kitabından iltihai riyaziyyatdan suallar və izahlarını verəcəm. 1-ci sualla başlayaq. Bu 21-ci sualdır. Bizə ədədləri verib və burada ən böyük, fərqən və mediananı danışır. Gəlin verilən ədədləri əvvəlcə artan sırayla düzək. Məsəl üçün nə? 4 5 8 4 5 8 verilən ədədlər 10 12 və 23. Bir də orada n var. N amma belə deyim də sizə, n-in harda olduğunu bilmirik. Nə məndə bilirik. Yəni o n bu ədədlərin əvvəlində də ola bilər. Və ya sonunda ola bilər. Harda olduğunu bilmirik. Bizə deyir ki, baxın, ilk öncə bunu qeyd edib. Bizə medianın 8 olduğunu deyir. Biz də bilirik ki, indi burada neçə ədəd var? 1 2 3 7 ədəd var. 7 ədədi də, yəni tək sayda ədəd olanda median hara düşür? Median ən ortaya. Yəni. 8-in median ola bilməsi üçün deyirsiz nə olmalıdır? 8-in median ola bilməsi üçün 8 bu sıranın ən ortadakı ədəd olmalıdır. Yəni 8-in sağında 3 ədəd varsa, solunda da 3 ədəd olmalıdır. Deməli n bu bilinməyən ədəd n Bu sıra n ən kiçidə olmalıdır ki o zaman e, median 8 ola bilsin. Əgər n bu sıran ən kiçik elementi idisə, onda sıran ən böyük elementi 23, çıx sıran ən kiçik elementi burada ən böyük fərq 22 olmalıdır. n də nə olmalıdır? 1. Mənimcə sualın cavabı çıxır B bəndində. 22-ci sual. Deyir 5d 2 saatin 4d 3-cü səs neçə dəqiqədə? Bax, deyirsiz 5d 2 saat demək. Əvvəl 5d 2 saati 60-a vuraraq dəqiqəyə çevirirsiniz. 5d -də 2 saati 4d e, 60-a vuraraq dəqiqəyə çevirirsiniz. 5d -də 2-ni vurdum 60-a. Oldu 24 dəqiqə. İndi bu tapdığımız 24 dəqiqəndə 4d -də 3-ünü soruşur bizdən. 24-ün də 4d 3-ünü tapırıq. Olur nə? 18 dəqiqə. Yəni cavab D-bəndində. Bu da cavab B bəndidir. 23-cü sual nə deyir? Nə istəyir bizdən? Deyir ki, "Orda əvvəldə, misalın əvvəldə 12-ni 7-yə vurur. 12-ni 7-yə vurduqda 84 lirə deyirsiniz. 97-dən də 11 çıxanda 86 lirə deyirsiniz. Bunu yazırsınız əvvəlcə." Bu növdən sonra deyirsiz +5 gəldi bura oldu -5, gəldi oldu bura -5. Burada qaldı 79 deyirsiz. Eee, burada qaldı x, burada da qaldı 85 - 1 80 86 - 5 81. Belə. İndi isə deməli x 79-dan böyük olmalıdır, amma 81-dən kiçik bərab bərabər, yəni bu ancaq deyirsiz x nə ola bilər? 80 və 81 ola bilər deyirsiz. Ve x'in yerine yazılacak ədədlerin ədədi ortası, yani verilen ədədler toplamalıyam, sayına, yani 2'ye bölmeliyim. Bu da 80 ile 81'in yarısı olur, ne? 80 tam onda 5. Yəni cevap C bende olmuş olur. Yani C bende olmuş olur. 23 düzü mü? Aha. Ha, demeli. 24-cü suala baxacağıq. Belə bir tənliyimiz var: 124 - 4x + 32 / 4 = 7 / 6 * 14. 6 * 14-ü əvvəlcə burada. 6 * 14-ü alın 84. Sonra 84-ün üzərinə 7 gəlirik. Olur nə? 91 yazdık bura. Sonra deyirik ki, baxın, belə deyir, bu 124'ten bu 91'i çıxırıq. 124'dan 91 çıxan neçə deyir? 33 yazırıq, bura beraber 33. Sonra bu böl 4, kesip olur, vur 4. 33'ü 4'e vururuq. 33'ü de 4'e var, yani 4 deyir? Yani 4'ü küsü de gelir, beraberdir. Bunların hasili yəni 132. 4x = 100, -ə, x = 25 tapırıq. Bizdən də sual x-i soruşur, yəni cavabımız olur nə? 25, yəni D variantı. 26-cı sual nə istəyir bizdən? Üzr istəmirəm, 25-ci sual nə istəyir bizdən? Tərəfləri natural ədədlər olan və sahəsi 36 olan düzbucaqlının perimetri ən az nəçə ola bilər? Baxın, deyirsiz bir düzbucaqlı, yəni eni vur uzunluğu bərabər 36dirsə. Normalda yəni bunun eni 1, uzunluğu 36 ola bilər. 1 * 36. 2 * 18 ola bilər. 3 * 12 ola bilər. 4 * 9 ola bilər. 5-ə bölünmür. Bir də 6 * 6 ola bilər. Tərəflər bərabər olanda kvadrat olur, amma kvadrat özü də bir düzbucaqlı da axı. Onu götürük. Perimetr ən az. Bağlıqca hansı ikisinin cəmi ən az verər bizə? Baxın ən azcəmbə bu ikisində verəl. 6 ilə 6-nı altını toplayıb 2-yə vurduğumuz zaman perimeter olur 24. Ən az perimeterə bax bu tərəflər 6 6 olduğu zaman verəl. Və məsəl obumuz oğna D bəndidir bu sualda. 26-cı suala baxırıq. İşçi gündə 6 saat işləməklə işdə günə bitirir. Eyni işi 3 işçi baxın belə deyirsiz. Əvvəlz bir işçi gündə 6 saat işləyir və iş 8 gündə bitir. Deyir ki, eyni işi 3 işçi 3 işçi gündə 4 saat işləyib işi nə tə günə bitirər? Verilən informasiyalar işçi ilə zaman, baxın, bizim tənaqüsümüzün, tənliyin tənaqüsümüzün birinci səsi işçi ilə zaman arasında, ikincisi isə zamanla zaman arasındadır. Bunlar hamısı tərs mütənasib kəmiyyətlər olduğu üçün karşı karşı belə vurulmalıdır. Yəni, yəni olmalı cevabımız 4 vur, 3 vur, 4 vur, 2 3 vur, 4 vur, 2 vur, 1 vur, 6 vur, 8 Burada x beraber, ben bunları vurup 12'ye böldüğümüz zaman olur neyse 4. 48 bu 12, olur 4. 26'nın sağlam cevabı olur ne? C variantı. Bir Aha. Doğru. C variantı. 27-ci sual. Eyni sürətlə hərəkət edən iki maşın. Əgər iki maşın varsa, yəni birinci maşın və ikinci maşın. Əgər hər ikisi eyni sürətlə hərəkət eləyirsə, bunların hər ikisinin sürətini x deməliyik. Hər ikisinin sürəti eynidir, yəni x ilə gedirlər. Biri al 6 saat yol olur, digəri isə 10 saat yol olur. Bunun getdiyi yol S = V * T, yəni 6x, bunun getdiyi yol S = V * T, yəni 10x olur. Bunları biləndən sonra ikinci maşın birinciyindən 240 çox yol gedir, yəni ikinci maşının getdiyi yoldan mən birinci maşının getdiyi yol çıxsam arada fərq nə eləyəcək? 240. 4x = 240-a x = 60-a. Sual bizdən bunu soruşur, yəqin ki Yəni onlar dedik cəmi nə qədər yol gedib. Deməli onların sürəti 60 cd. Və bunun getdiyi yol la birinciyin getdiyi yol. 6 vur 60, yəni 3 saatmış. Digərin 7 yol 10 vur atmış, 60, yəni 600. 3 saatmışdan 600-ün cəmi ikisinin birgə getdiyi yol 960 olur. 27-nin sual cavabı D-bəndidir. 28 qab su məsələsi dedik ki, baxın, qab içi dolu su bərabərdir 24 kq. Boş qabın ağırlığı 4dür. Boş qab 4sə onda su da olur nə 20. Yəni boş qab 4dsə mən su da olmalı deyilmi? Deyək, qabın 4/3-ü boşkən, qabın 4/3-ünün boş olması 4/1-nin suya dolmaması deməkdir. Bu zaman ağırlıq nə qədər olar? Qabın 4/3-ünün boş olması 4/1 hissəsinin su ilə dolmaması deməkdir. Bu zaman ağırlıq nə qədər olar deyir sizə? Deyirsiniz ki, qab bəllidir 4d onsuz da. Su da 20d. Üstə gəl 4/1 vur 20. 4*5, 4+5, onlar cavab nə? 9. 28-ci sualın cavabı olur nə? E bəndi. 29-cu suala baxacağıq. Sual nə istəyib bizdən? Bir 2008-ci ildə yaşayan yaşlarının cəmi 74 dost. Mən 4 dənə dost tapaqım belə: 2, 2, 2, 4. Bunlar 2008-ci ildir və yaşlarının cəmi 72-dir. Tamam di neçə dostlar necəmi neçənci ildə 100-ün olur. Hə. Demə bunların hər biri neçə yaş böyüməli ki? Buların yaşlarının cəmi 100 olsun. Sual budur. Deyirsiz 72 + 4x = 100. 4x = 28. x = 7. Demə bunların hələsi 7 il böyüməli. Hələsi 7 il böyüməli, yəni 7 il keçməli bu hadisə 2015-ci ildə olacaq deyirsiz. Sağ bulur Ulti ben. 29. sual 30. Otsundu sual ne istiyor bizden? Deyir bir yardım kampanyasına 28 nöferin bir 5 manat, diğer bir kısmı 10 manat vererek atıldı. sizde, 5 manat verenler sayı x olsun, 10 manat verenler sayı y olsun. Деyirsiz x + y = cəmi 28 nəfərdirlər. Və 5 manat verənlərin pulu 5x, 10 manat verənlərin pulu 10y, cəmi nə qədər pul yığıldı? 165 manat pul yığıldı. Bu sual sistem tənliklə həll olunacaq bir sual tipidir. Nə edirsiz? Hər ikisində x-ları bərabərləşdirmək olar. Nəcavab? Bu tənliyi yuxarıdakı tənliyin tənliyi komple 5-ə vuracam və hər iki tənlikdə x-lar bərabərləşəcək. Bu x'i 5'e vurdum 5 x üstte gelir. Y'i 5'e vurdum 5 y. Beraber 28'i 5'e vurdum 140. 6, 6 A alt alta da x'ler gitti. 10 y'dan 5 y çıktım kaldı 5 y. Beraberdir. 165 çık 140 yani 25'e. Y'i de 5. 5'e. Y 5 olma geldim buraya yazdım 5. 28 çık 5. X'in çoğulu 23. Tamam mı? Və e, sual bizdən 10 manat verərək, yəni y-nin sayını soruşur. Cavabımız elə 5. Yəni cavab C bəndidir. 30-cu sualda. Bu da belə 31-ci suala keçək. 31-ci sual bizdən bunu çıxmamızı istəyir. Baxın, deməli nə var burada? Bax belədir. Əvvəlcə deyək ki 1 kilometr demək 1000 metrdir. Bunu əvvəlcə 1000 metr yazaq. Çıx 6-nı yazaq. 934 metr. 340 desimetr, hətta. Bir də çıx, bir də yox, çıx yox təbii ki. Bu da belə də elədi. Hə, hamısını çıxırıq onsuz da. O ki, bular hamısı bir yerə yazmaq olar da 40 sm. Belə bir yerdə yazmaq olar əslində, dem? Toplama şəklində. Amma, eee, bəlkə də tam aydın olmaz sizə. Ona görə birinci bunu çıxırmaq istəyirsə. Bax, birinci əvvəl bunu çıxıram, baxın. Əvvəl bunu çıxıram. Çıxdığım zaman cavab nə olacaq? 65 66 metr. Bunu çıxdım. İndi gəl 66 metrdən davam eləyək. 66 metrdən e, 340 desimetr çıxaq. Təbii ki, 66 metr demək 660 desimetr deməkdir. Bundan da 340 desimetr çıxanda nə qalır yerdə? Yerdə qalır 320 desimetr. Hə, bunu 320 desimetrdən də Bu, 40 o 40 santimetr var. O 4 desimetr deməli. 10 çıxaq. Cavab qaldı nə? 3.16 desimetr. Yəni A bəndidir 31-də. 32-ci suala baxaq. Hovuzun 4/3-ü doldur. Hovuza 20 litr su əlavə etdilər. Ba nə edirsiz? Hovuzun həcmini x deyirsiz. Hovuzun 4/3-ü doldu. Demə 4/3 x su var. Hovuza 20 litr də su əlavə etdilər. Hovuz doldu. Plus 2 litre daşdı. Hovuzun dolması x'dir. Yani tam dolu da x. Plus 2 litre daşır. O da elave gelir üstüne. Ve deyirsiniz ki x'dan 4 3 kız çıxdım. Qal 1 kız, beraberdir. 20'den 12 çıxdım. 18'e beraberdir. X'e beraberdir. 4 18. 72. Yeni hovuz 72 litre susudur. Cevabı ne? Y bende. 33. sual. 580 ile 600 ton arasında olduğu bilinen çömür, 5, 7 ve 11 tonluk yük maşınlarda taşınmalıdır. Bakın, ben burada ne var? 5 ton 5 ton tan yük maşını, 7 ton tutan yük maşını ve 11 ton tutan yük maşını var. Görürsünüz. Yük maşınlarında sefer sayı beraber. Yani bundan ne sefer gidilirse hamısından eyni kadar gidilir. Yani x seferi bundan, x seferi bundan, x seferi bundan. Yani 5 kız bundan taşınır. 7 x bunun taşıdır. 11 x bunun taşıdır. 3'ü bir yerde daşınan e, kömür ne olur? 5, 7, gel 11. 23 x kömür taşınır. Eğer hamısıyla eyni kadar sefer olunursa, seferlerin sayını hemen x desem, 3 maşınla birlikte 23 x kömür taşınır. Ve kömürün miqdarının 580 ile 600 aralığında olduğunu bildirir. 580 ile 600 aralığında. Ne etmeliyim ben burada? Sanki bana belə 580 ile 600 arasında 23'e tam bölünen bir ədəd kimi düşünə bilərəm ben bunu. Və bu necə tapma olur? Misal Allah belə deyək. Kalkulatorla deyək ki, mən 600'ün özünü var. Bölürəm neyə? 23'e bölürəm. İlir ne? 26 tam neçəsə? Hə, 26 tam neçəsə edirsə. O neçə zəngıra qoyuram. Cavabı 26 götürürəm. Niyə? Çünki 26'ını 23'e da... 598 lirə. Yazıram 598 kq. Bildiniz bu necə etdim? Yəni bu kömürün miqdarı 580 ilə 600 arasında olmalıdı. Mən də 580 ilə 600 arasında 23-ə tam bölünən mədəd lazımdı. Mən də təqribə 600-ü böldüm 23-ə, elədi 26 -nə, 23 Deyim, 23 tam nəticə çıxdı. Mən tamı götürdüm 26-nı, vurdum 23-ə. Elədi 598 kq. Deməli burada 598 kq olsa 23-ə tam bölünür. Neçə dəfə x-dan 26. Və deyir ki, yük maşını 5 tonluq yük maşını neçə ton? Əgər reysin sayı 26 çə, yəni 26 səfər varsa, 26 səfər hərəsində 5 ton, bununla 130 ton kömür daşınıb. Bax belə bir sualdır. Yəni cavab olur nə? B bəndə 33-cü sualdır. 34-cü suala baxırıq, qulaq asın. 30 4-cü suala baxırıq. Rəqəmləri cəmi 21 və rəqəmləri müxtəlif olan ən böyük 5 rəqəmli 5 rəqəmlinin bura yazırıq. Biz əgər baxın, biz bunun rəqəmlər cəminin 21 olmasını istəyirik. Ən böyük olmasını istəyirsinizsə nə etməliyik? Əvvəldən böyük rəqəmləri sona doğru kiçik rəqəmlər düzməliyik. Gəlin ən böyük rəqəmləri əvvəldən düzək: 9, 8. Ən kiçik rəqəmləri də axırdan düzək: 0-dan 1. Gördünüz? Deməli rəqəmlər cəmi 21 olmalıdır, rəqəmlər müxtəlif olmalıdır və ən böyük 5 rəqəmli olmalıdır. Ən böyük rəqəmləri əvəzən düzdüm, ən kiçiləri axırdan düzdüm. Buranı da boş buraxıram. Niyə? Cəmi 21 olmalıdır. İndi ora mən neçə yazım ki, cəmi 21 beləsin? Baxaram ki, hal-hazırda əlində olanların cəmi 18. Bura bir dənə 3 yazsam cəmi 21 verir. Düzdüm? Aha. Demək, ki, orada 3 olmalıdır. Və bizə deyir ki, yüzlük mərtəbəsində duran rəqəmin mərtəbə qiyməti Bunun mərtəbə qiymətini soruşur, cavab nə olur? 300. Yəni C bəndə olur. 35-ci sual. Məfdiləyərək tərəfi 12 santimetr olan bərabər tərəfli. Əgər mən bir məfdildən tərəfi 12 olan bərabər tərəfli üçbucaq düzəldirəmsə, bu üçbucağın perimetri, yəni 3 x 12 = 36, bu elə həmin o məfdilin uzunluğudur. Deməli, mən 36 santimetrlik məfdiləymişəm. Eyni məfdldən kvadrat düzəldəcəyiniz onda kvadratın da perimetri elə 36 olacaq. Çünki əgər mən hər iki fiquru eyni məfdldən düzəldirəmsə, bunun perimetri necə bunun da perimetri eyni olmalı. Əgər bir kvadratın perimetri 36 isə tərəfi necə olmalıdı? 36-nı bölürəm 4-ə. 9 9 9. Sual bizdən kvadratın sahəsini soruşur. Sahəsi də tərəfin kvadratı, yəni 81 santimetr kvadrat olmuş olur. Cavab nə olur? Debant. 36-cı sual. Əli fikrində tutduğu, baxın, əlinin fikrində tutduğu ədədin nə deyək biz? X. Əli fikrində tutduğu ədədin üzərinə 12 gəldi, gəldi. Alından cəmi 5-ə vurdu. Tamam, vurdu. Sonra daha sonra 20 çıxdı. Tamam, çıxdı. Alından fərqi, bax çıxandan sonra ona böldü, böldü. Və fikrində tutduğu ədədin özünü aldı. Görürsüz? İndi gəlim bu soruya. Deyirsiz ki, əvvəlcə mən bu mötərizəni vurub açacam. 5x-a vuracam bu Bö böyük mötərizə doğru yerində. x-i 5-ə vuracam 5x. 10-un içini 5-ə vuracam 60 - 20. O da bərabərdir. Bax bə, bu bölən var ha, bölən. Keçəcək sağ tərəfə ozaq vurum. x-i vuracam ona. 10x. Daha mötərizəyə ehtiyac yoxdur. Burada deyirsiz 10x - 5x 5x bərabərdir 60 - 20 40-a. x = 8. -a. Deməli, Ali feçində tutduğu qədər 8.36-da, yəni cavab D bəndidir. 37-ci sual. İki oğlan eyni qiymətə 20 dənədir. Mən birinci oğlan və ikinci oğlan. Onlardan biri verdi 5 manat 50 qəpiy, yəni 5.50 qəpik. E, digəri verdi 4 manat 50 qəpiy, yəni 4.50 qəpik. Biri 5.50 qəpiy verdi, biri 4.50 qəpiy üzü İkisi birgə nə qədər pul verdi? İkisi birgə 1000 qəpi pul verdi və 1000 qəpi pula 20 dəftər ala bilərlərsə, dəftərin bir dəsü 50 qəpiyə. Yəni ikisinin birgə 1000 qəpi pul var. 1000 qəpiyə 20 dəftər ala bilərlərsə, dəftərin bir dəsü 50 qəpiyə. Dəftərin biri 50 qəpi idisə, birinci oğlanın puluna 50 qəpiyədən 11 dəftər, ikinci oğlanın puluna 50 qəpiyədən 9 dəftər düşür. Sual dedik ki, onların aldığı dəftərlərin sayı fərqi 2-dir. Bax, belə bir sual. 38. Baxın, Rustam 5 il əvvəl Tural 3 il sonradan olsa, Rustamın yaşı Turalın yaşından 2 dəqiqə çox olardı. İndi olaraq yaşları cəmi 25. Nə yazıram? Rustam və Tural. Mən burada ikinci verilən cümlənin daha rahat olduğunu düşünürəm və məsələyə ikinci verilən cümlə ilə başlayıram. Necə? Mənə Rustamla Turalın e, yaşları cəmi 25 deyirsə, bax cəmi 25-dirsə, mən onların birinə x, birinə 25 - x deyib məsələyə başlayıram. Əgər Ruslanla Turalın yaşları cəmi 25-dirsə, mən onların birinə x, digərinə də 25 - x deyə bilərəm. Bunu deyəndən sonra qayıdıram birinci cümləni oxumağa. Deyir ki, Ruslan 5 il əvvəl Tural 3 il sonra anadan olsaydı. Ruslan 5 il əvvəl anadan olsaydı, bu gün 5 yaş daha böyük olardı. Bu əks cümlədə də. Ruslan 5 il əvvəl anın olsaydı, bu gün 5 yaş daha böyük olardı. Tural 3 il sonra anadan olsaydı, bu gün 3 yaş daha kiçil olardı, bax 3 çıxdı 15-dan. Gördünüz? O zaman nə olardı? O zaman Ruslanın yaşı, yəni x+5 bərabər olardı Turalın yaşından, yəni bax bundan 22-x-dan 2 dəfə çox olardı. Bu da mənim tənliyim. x+5 = 44-2x 3x = 39-a x = 13-a. Ruslanın yaşını tapdırdı mənə. Cavab 13. Yəni 38-ci sualda D bəndidir. 39-cu suala baxırıq. 39 nə deyir? Deyir ki, 1-dən 10-a qədər ədədlər çərçəsindən ikisi seçilir. Baxın, 1-dən 10-a qədər ədədlər çərçəsindən mən ikisini seçməliyəm, düzdür? Bunun e, düstur, yəni o n ədəd içindən ikisini seçmək deyəndə n vur n - 1/2 düsturunun əsasən 10 * 9 / 2. Mən bunu 45 üsulla seçə bilərəm deyirsiz. Baxın, 10 ədədinin içindən ikisini neçə fərqli üsulla seçə bilərəm? 45 üsul. Bəs bu seçəcəyim 45 üsulu var. Ha, bu kəsrin məxrəcidir. 45 üsulla mümkündür. Tamam. Bəs bu 45 üsuldan neçəsində o iksin cəmi 7 olacaq? Bax, mən 1-lə 6-nı seçəndə 2-nə bəs etsəndə və 3 ilə 4-ü isəsəndə cəmi nə verəcək? 7 verəcək. Yəni 45 sualdan 3 dənəsində cəm 7 verəcək. Hər tərəfi 3-ə böldüyümüz zaman sualın cavabı olur 15/1. Yəni d bəndidir. Və 40-cı suala baxırıq. 40-cı sual deyir ki, çevrənin baxın, radius və diametrli suallarda bilmirsənsə, birinə x, birinə 2x deməlisən məhsullar olaraq. Və radiusdan diametrin cəmi, yəni x ilə 2x-in cəmi bərabərdə 36 çıxa, onda 3x bərabər olur nəyə? 36-ya, x olur 12-yə. Sual. Bu çevrənin diametrini tapın. 12-ni 2-yə vurduğunuz zaman olur 24 cm bunun diametri, yəni 40-ın sualın cavabı olur. Bu da belə. Bu qədər.